Hər vaxtınız xeyir, yola baxırsınız. Çinin iri liman şəhərlərindən və biznes mərkəzlərindən olan Çindao şəhərində Şanxay Əməkdaşlıq Təşkilatının Beynəlxalq İnvestisiya və Ticarət Sərgisi işə başlayıb. Sərgidə Şanxay Əməkdaşlıq Təşkilatı ailəsinə aid olan, yəni üzv tərəfdaş və dialoq, üzv müşahidəsi və dialoq üzrə tərəfdaş olan ölkələr iştirak edirlər. Şanxay Əməkdaşlıq Təşkilatının dialoq üzrə tərəfdaşı olan Azərbaycan da vahid ölkə stendində bu sərgidə iştirak edir. Azərbaycan stendində ölkəmizdə istehsal olunan rəqabət qabiliyyətli və ixraz yönümlü məhsullar, o cümlədən şəraplar, spirtli içkilər, qida məhsulları nümayiş olunur. Sərgi barədə daha ətraflı məlumat vermək üçün Azərbaycanın Çindəki ticarət nümayəndəliyinin baş məsləhətçisi Natiq Xəlilova müraciət edirik. Natiq müəllim, xahiş edib bu sərginin və bu sərginin misalında Çində təşkil olunan sərgilərdə Azərbaycanın iştirakının Azərbaycan məhsullarının Çində tanıdılması və təşviq baxımından rolu barədə məlumat verərsiniz. Ümumiyyətcə, Azərbaycan məhsullarının Çində təşviqi və satışının artırılması baxımından Çinin müxtəlif regionlarında və şəhərlərində beynəlxalq sərgilərdə iştirakımız çox böyük önəm daşıyır. Cari ildə də biz artıq Çində demək olar ki 2-3 sərgidə iştirak etmişik və il ərzində daha bir neçə sərgidə iştirakımız gözlənilir. Pekin, Şanxay, Xarbin və digər şəhərlərdə iştirak edəcəyik. Bu xüsusdə əsasən mən demək Pekin şəhərində cari ilin sentyabr ayında Sifti sərgisini qeyd etmək istərdim. Bu sərgi Çinin xidmət ticarəti sahəsində çox önəmli yerə məxsusdur və noyabr ayında Şanxay şəhərində keçiriləcək sadəcə 4-cü Çin beynəlxalq idxal sərgisini qeyd etmək istərdim ki, o sərgidə Çində beynəlxalq ticarət sahəsində keçirilən ən önəmli sərgi hesab edilir. Bununla yanaşı həmçinin mən bu dəfəki sərginin keçirildiyi Çindao şəhərinin önəmi haqqında danışmaq istərdim. Bu şəhər Çinin Şandong əyalətinin mərkəzi olmaqla yanaşı, həmçinin Çinin ən iri 6 dəniz limanından biridir. Şəhərin 9 milyon əhalisi var və ötən il şəhərin ÜDM-nin həcmi 190 milyard ABŞ dolları təşkil etmişdir. Ona görə biz düşünürük ki, Çindao şəhəri ilə həm ticarət, həm nəqliyyat, tranzit, həmçinin Azərbaycanın qeyri-neft sektoruna investorların cəlb edilməsi baxımından əməkdaşlığın çox böyük potensialı var. Həmçinin qeyd etmək istərdim ki, son zamanlar Şanxay Əməkdaşlıq Təşkilatı baxımından da Çindao-nun önəmi artıb. Çindao demək olar ki, şirkətin iqtisadi mərkəzinə çevrilməkdədir. Çox sağ olun, Natiq müəllim, təşəkkür edirik. Qeyd edim ki, sərgi çərçivəsində keçirilən forumlarda Azərbaycanın ölkə təqdimatı olub. Azərbaycanın iqtisadi potensialı, sənaye mühiti, investisiya mühiti, turizm potensialı, nəqliyyat, logistika potensialı haqqında məlumat verilib. Realı izləməyə davam edin, hələlik bu qədər.